Görüş OSA Küçə İnzibati Ərazi Dairəsinin nümayəndəsi Ələkbər Əbdulovun çıxışı ilə başlandı. İcra nümayəndəsi rayon rəhbərliyi qarşısında çıxış edərək bildirdi ki, İnzibati Ərazi Dairəsi OSA Küçə, Sinovli, Moloja, Tatoba, Pambəyi və Haftauran kəndlərindən ibarətdir. Ərazidə aparılan səliqə səhman, abadlıq işləri, həyata keçirilən tədbirlərdən danışan icra nümayəndəsi, qarşıdan gələn prezident seçkilərində yetişdirliyi ilə dövlət başçımız İlham Əliyevə səs verəcəklərini bildirdi. Sinovli kənd sakini, ekoloq jurnalist Bəxtiyar Hüseynov və digər kənd sakinləri çıxış edərək ayrı-ayrı kəndlərdə mövcud olan sosial problemləri icra başçısının diqqətinə çatdırıb, rayonda aparılan geniş quruculuq işlərini təqdirə layiq hal hesab etdilər. Lənkəran şəhər icra hakimiyyətinin başçısı Talek Qaraşov görüşə gələn sakinləri diqqətlə dinlədikdən sonra yekun nitqində bildirdi ki, rayon mərkəzindən 15 kilometr məsafədə yerləşən bu əraziyə dövlət başçımızın sərəncamı ilə çəkilmiş asfalt yoldan istifadə etmək hamının ürəyincədir. Hazırda Lənkəran rayonunda yol infrastrukturunun yenilənməsi istiqamətində təxirəsal alınmaz tədbirlər həyata keçirilir. Prezident cənab İlham Əliyevin müvafiq sərəncamları uğurla icra edilir. Bu diqqət və qayğıya görə bütün sakinlər adından dövlət başçımıza dərin minnətdarlığını bildirən icra başçısı son 10 il ərzində ölkəmizdə həyata keçirilən geniş miqyaslı tikinti, quruculuq və abadlıq işlərindən danışdı. İcra başçısı çıxışının sonunda bu ilin oktyabr ayında keçiriləcək növbəti prezident seçkilərində bütün seçiciləri fəal olmağa, bir nəfər kimi seçki məntəqələrinə gələrək öz layiqli namizədlərinə səs verməyə çağırdı. Sonda səyyar qəbul görüş zamanı qaldırılan məsələlərin həlli istiqamətində lazımi tədbirlərin görülməsi üçün aidiyyatı qurumlara tapşırıqlar verildi. Məhəmməd Rzayev, İsmail Cəfərli, Elviz Nəsirli, Lənkəran.